Mən Pərviz İsaqov və bir çoxlarının musiqiçi və rapper kimi tanıdığı Prometey. Niyə musiqiçi və rapper deyirik? Bundan başlayayım birinci. Biraz mövzuya yaxınlaşdırır əslində tematik olaraq. Bir çox hallarda professional və yaxud da akademik musiqiçilərdən soruşanda onlar deyirlər ki, rap musiqi deyil. Bəli, mən də razıyam. Bir çox hallarda rap musiqi deyil, daha mükəmməl musiqidir, daha intellektual musiqidir ki, bu bir çox musiqilərin çatışmaz cəhətidir. Mən həm səs rejissoru, həm prodüser, həm rapper kimi bunu bir neçə dəfə, bir neçə hallarda bir çox akademik musiqiçilərə sübut eləməyə çalışmışam və bu məndə alınıb. Ümumiyyətlə, səs rejissorluğu karyerasına və rapper karyerasına başlamağım çox belə qəribə bir məqamdan başlayır. İlk öncə 11-ci sinifdə oxuyurdum. Daha doğrusu, biraz da əvvələ qayıdıram. Məktəbi 10-cu sinifə kimi əla qiymətlərlə oxumuşam və həmişə eşitmişəm evdə valideynlərim, atam, anam mənə deyiblər ki, oxumaq lazımdır, universitetə qəbul olmaq lazımdır, bu sənin üçün çox önəmli məqamdır və doğrudan da çox önəmli məqam idi. Amma 11-ci sinifin əvvəlində atam mənə qoydu qabağına belə bir söhbət elədi, dedi ki, indi biraz tempi azalda bilərsən, daha çox hazırlıqlara, onda hələ indiki kimi repetitorlar dəbdə deyildi. Çox nadir hallarda uşaqlara repetitorlar tuturdular və inanırdılarsa ki, uşaq universitetə qəbul ola bilər, onda tuturdular. Bu, mənim özümü tərifləmə məqamım idi. Deməli, atam qoydu qabağına və söhbət elədi. Dedi, indi biraz yavaşlaya bilərsən, dərslərini sakitləşdirə bilərsən tempi, amma ki, hazırlıqlara daha çox, hazırlıqlara daha çox fokuslan və mən də başladım bu sözün birinci hissəsindən istifadə eləməyə, doğrudan da tempi sakitləşdirin və bir də universitet imtahanlarına yaxın mart ayında bir də ayıldım ki, tempi çox azaltmışam və artıq biraz geri qayıtmaq və necə deyilir, həm qiymətlər barəsində qiymətlərin qayğısına qalmaq lazımdır, həm də universitetə girmək. Düzdür, əvvəlinci sınaq imtahanlarında bir-iki dəfə o cavablar çıxır da, hansı A, B, C orada düzəldir. Mən onu açırdım, Word-də düzəldirdim, atamadım ki, yüksək bal toplamışam və belə sakitləşdirdim, amma özüm sakitləşmirdim əlbəttə ki. Amma bununla bərabər həyatıma 2000-ci ildə daxil olmuş belə bir musiqi həvəsi sürətlənməyə başlayırdı. Yəni, 11-ci sinifdə oxuyanda, 2003-cü ildə həm də mənim dərslərin tempini azaltmağımın səbəblərindən biri musiqi ilə ciddi şəkildə məşğul olmağa başlamağım idi. 2003-cü ildə bir dostum var idi, onun evində yığışırdıq, mahnılardan müəyyən aralıqları kəsirdik, lentdə təkrar-təkrar qoyurduq və bunun nəticəsində də belə bitlər əmələ gətirirdik. O bitlərin üstünə replər yazırdıq. Replər yazırdıq deyəndə replər deyirdik və heç bir yerdə yazısı qalmırdı. Və çox gözəl ki, yazısı qalmırdı. Yəni, mən özüm utanardım bu yazıları görə. Və beləcə musiqi ilə məşğul olmağa başladım. Universitetə girdim, universitetə girəndən sonra bizim həyətin yaxınlığında bir kaset alverçisi var idi, kaset satırdılar. O kaset satan adamın yanına gedirdim, evdə kompüterim olmadığına görə ona sənə kömək eləyim adı ilə özümə kömək eləyirdim. Müəyyən musiqilərdən boşluqları kəsirdim, təkrar-təkrar qoymaqla bitlər əmələ gətirirdim və beləcə anladım ki, yəni, məndən nəsə ola bilər. Bir gün bir Şahin adında bir oğlan gəldi və dedi ki, sən neynirsən orada, başa salandan sonra neynirəm? Deyir, niyə belə ringtone maker proqramlarla işləyirsən? Daha professional proqramlar var. Birinci dəfə mən SoundForge və Sony-nin digər proqramlarla tanış elədi və mən mütaliə qabiliyyətimi işə salaraq forumlarda oxumağa başladım və 2004-cü ildə universitetdə o vaxt məndə varam verilişi də gedirdi. Bir çoxlarınız bəlkə də rastlamışsınız həmin verilişə. Həmin orada bir neçə uşaqla tanış oldum və onlarla bir qrup yaratdıq Sumqayıtda. Sumqayıt Rap Birliyi adlı. Və biz bir çox limitlərlə rastlaşırdıq. Bizim studiyamız yox idi, yazılmaq üçün imkan yox idi, məşq eləməyə zalımız yox idi.
Yox idi, yox idi, yox idi. Bunlar çox yoxluqlar var idi. Hansı ki bizi biraz olduğumuzdan daha döyüşkən, olduğumuzdan daha çalışqan olmağa məcbur edirdi. Və bir dəfə nəhayət uzun müddət pul yığandan sonra 5 nəfərin birgə atışıb bir yerə qoyub studiyaya getməyi nəticəsində gəldik. Səs rejissoru yoxdur. Studiya müdürü dedi ki, hələlik otura bilərsiniz. Amma ki, kompüterə dəyməyin. O vaxt belə bir anlayış vardı ki, kompüterdən proqram oğurlayar. İndi düzdür, bir çoxlarımıza bu bəlkə də əfsanə kimi görünür, amma ki, biz özümüz də inanırdıq ona o vaxtı. Mən icazə aldım ki, onlar, mən oturum kompüterin arxasında ki, sonra gəlib görəndə icazəsiz danlaq obyektinə çevrilməyim. Dedi ki, onlar problem deyil, otur, amma ehtiyatlı ol, nəzarət edirik, orada kamera var. Okey, yaxşı. Oturduq, bir-iki dənə bildiyim o forumlardan oxuduğum, amma əlimdə imkanı yox idi da, hansı ki, kompüter, profesional səs kompüteri ki, onun nəsə eləyim orada və o səs biraz o yandan çıxdı, biraz bu yandan çıxdı. Studiya müdürü gəldi, dedi, sən orada işləyirsən, dedim, heç yanda, dedi, sabahdan burada işləyirsən. Və martın 4-ü 2014-cü ildə birinci dəfə mən belə işə başladım. Yəni, nümunə olaraq göstərdiyim bu əhvalat əslində sərgiləyir ki, İnsanların həyatında limitlər deyil, həm də yaxşı hadisələrdir. Bundan sonra mən məcbur idim ancaq toy müğənniləri ilə və yaxud belə deyək də, bayağı müğənnilərlə işləyirdim həmin studiyada. Bu da bir mənim özümü saydığım, özümü hesab elədiyim bu açılışa biləcəyim genişliklər var idi. Ona icazə vermirdi açılışmağa. Təsadüfən Bakıdan studiyalardan bir nəfər gəlmişdi. Və mən onunla alınmış söhbət əsnasında özümün ideyalarımı göstərdim, bir-iki ideyamı və o mənə dedi ki, sən buradan nə qədər maaşa işləyirsən? Dedim, heç nə də, yəni burada mənə işə götürməkləri mənim üçün artıq maaşdır. Dedi, okey, gələn həftənin 3-cü günü Nizami metrosunda bu, o vaxtım İran Milli Bankı idi, ora gələrsən mümkün qədər səni orada işə düzəltməyə çalışacağım. Getdiyim, orada da mənə dedilər ki, sən bizə lazım olan kadrsan, bizim studiyamız var. Studiyanı göstərdilər, heç nə quraşdırılmayıb. Yəni, kolonkalar bir tərəfdədir, səs kartı bir tərəfdə, kompüter bir tərəfdə, monitorlar bir tərəfdə. Dedim, okey, bəs bunu kim quraşdıracaq? Deyir, sən yavaş-yavaş öyrənərsən, müəllim də olacaq, səni başa salacaqlar. Belə özüm-özümə sual verdim ki, okey, mən özüm yavaş-yavaş başlayacamsa mənə nə vaxt öyrədəcəklər. Nəsə, bu limitə də ilişmədim. Biraz da getdim qabağı, quraşdırdım kompüteri, studiyanı quraşdırdım və belə-belə-belə-belə inkişaf elədim və yəni studiya da arxasıca studiya, production arxasıca production dəyişə-dəyişə gəldim o həddə çatdım ki, bir gün artıq kino sektorunda hamı deyirdi ki, yəni, da bura keçməmiş birinci onu deyim, 2011-ci ildə öz studiyamı qurdum və o bir studiyalardan götürdüyüm bir kabel, o bir studiyadan götürdüyüm bir, nə bilim, çip, bunun əsasında bir studiya qurdum və Pikmus Production adlandırdım həmin studiyanı, bir dostumla qurduq, daha doğrusu bu studiyanı. Həmin bu studiya 2014-cü ildə Azərbaycanda başlamış kino bumunun ən öndə gedən, ən öndə adı çəkilən studiyalarından olmağa başladı. Yəni, bu belə, necə deyərlər, qolun altına qarpız almış bir adamın sözləri deyil. Mən sadəcə onun demək istəyirəm ki, Azərbaycanda kino, əşi, bizdə kino yoxdur deyən adamlara bu studiyada içində olmaqla bir neçə studiyada göstərə bildik ki, Azərbaycanda kino var və Azərbaycanda kino olmağa məhkumdur. Çünki nümunə olaraq deyim də, Azərbaycan dilini bilməyən adamlar kino çəkəndə, əlbəttə ki, Azərbaycanda Azərbaycan dilli kino olacaq və yaxud Azərbaycanda Azərbaycan mentallığını, Azərbaycan məişətində nəyin olduğunu bilməyən adamlar kino çəkəndə, sən deyəcəksən ki, yaxşı kino deyək, görüntü yaxşıdır, yəni rənglər yaxşıdır, səs yaxşıdır, amma o deyil, yox, əslində, bu bir neçə adam, bir neçə şəxs, bir neçə production bu kino bumunu Azərbaycanda yarada bildilər və bunun nəticəsində Azərbaycanda indi hal-hazırda keyfiyyətsiz kinolarla bərabər keyfiyyətli kinolar da çıxır. Keyfiyyətli kinoların olmalı olduğu vacibliyi qədər
keyfiyyətsiz kinoların olması da vacibdir ki, nümunə olsun. Və bu yolda bir çox əməkdaş, mən adını çəkə bilərəm, Orxan Mərdan, Zaur Mirzəzadə, Emil Abdullayev, bu adamlar hansılar ki, Azərbaycanda heç nədən bir kino bumu başlatdılar və çox gözəl bir, indi hal-hazırda gedib baxıb zövq ala biləcəyiniz kino nümunələri əmələ gəlir. Və o kino nümunələrində ilk başda mənim adım çox hallanırdı. Mən hal-hazırda kinolarda işləmirəm, düzdür. Və bu nümunələrin əmələ gəlməyinin ən əsas səbəblərindən biri limitlərdir ki, insan mental və yaxud dil limitləri, ağlınıza gələ biləcək istənilən limitlər, pul limiti ola bilər. Bunlar əslində çox gözəl nümunələrdir ki, göstərmək üçün ki, insanlar ilişib qalmamalıdırlar. Məndən qabaq spiker Murad bəy söylədiyi kimi də əslində hər hansı bir qüsur, hər hansı bir çatışmazlıq, hər hansı bir maniyə, bu bizim üçün çox gözəl bir stimuldur ki, biz yeni bir hədəf seçək özümüzə. Yəni, bizim həyatımız problemlərsiz, limitlərsiz, bizim həyatımız hər hansı bir limitsiz, mən deyərdim ki, daha mənasız olardı. Yəni, əgər çalışmağa, əgər aşmağa çalışdığımız sərhəd varsa, hər hansı bir bariyer varsa, bu çox gözəldir və bundan mən bəxtsizəm, mənim bəxtim gətirmir, elə nə oldu, bütün problemlər mənim qabağıma çıxır deyə müraciət eləmək yox və nə yaxşı ki, bu problem mənim qabağıma çıxdı və yəni nə yaxşı ki, bu problem mənim qabağıma indi çıxdı ilə yanaşıb, mümkün qədər bu sərhəddi aşmağa çalışmaq lazımdır və onun həlli yollarını tapmaq lazımdır. Və inanın mənə ki, biz indi bir çoxlarınız məni host qrupundan tanıyırsınız. Bizim host qrupunu başlayanda 2006-cı ildə başlamışdıq görüşməyə. O vaxtı da rastlaşdığımız ən böyük məsələlərdən biri, sağ olsun bizdən əvvəlki rapperlər. Yəni, hamısını demirəm əlbəttə ki, yəni, rap haqqında elə bir anlayış yaratmışdılar ki, rapperlər narkoman kimi qəbul olunurdu, rapperlər qeyri-ciddi adamlar kimi qəbul olunurdu və rapperlər, bu nədir, Azərbaycan dilini bilmir, bu ard-arda söz yığını eləyib, eləyən insanlar kimi qəbul olunurdu, amma biz hostla belə bir beyinlərdə çevriliş eləyə bildik və bu da məhz o limitlərin nəticəsindədir. Ona görə, əgər yenə deyirəm, hər hansı bir qabağınıza bir limit çıxırsa, qətiyyən bundan təəssüflənmək, qətiyyən bunun nəticəsində gücdən düşmək lazım deyil. Bunlar sizin qabağınıza çıxmağının ən əsas səbəblərindən biri məhz elə sizin bu etapı keçməyə layiq olduğunuzun bir bariz nümunəsidir. Yəni, amma istənilən halda çox diqqətli olmaq lazımdır, hər şeyi vaxtında eləmək lazımdır. Sözsüz ki, bunlar biraz şablon cümlələr kimi səslənə bilir, amma mən öz həyatımda, öz nümunəsində bu şeyləri yaşamış adam kimi deyirəm sizə ki, bir çox şeyləri zamanında eləməyəndə nələrin hansı fəsadlara yol açdığına şahidəm və ona görə sizdən dönə-dönə nəinki rica edirəm, hətta necə deyərlər, xahiş edirəm və Azərbaycan gəncliyi olduğumuza görə, Azərbaycan dilli gəncliyi olduğumuza görə belə yalvararaq xahiş edirəm ki, əgər nə isə indi həll eləyə bilərsə, onu mütləq indi həll eləyin. Çünki sabaha saxlayanda biz biraz genetik olaraq yatmağı sevən millətik. O sabah, dünə eləmədim, bugün heç nə olmadı, sabah da heç nə olmayacaq deyə biləcək bir millətik. Ona görə mümkün qədər hər şeyi bugün həll eləyin və çalışın, sabaha qalmasın. Bizim ən böyük limitimiz bizim tənbəlliyimizdir. Əgər tənbəl deyiliksə, əgər işləməyə bacarıqsa, əgər bu məsələni bugün həll eləyəcəksə, onu keçəcəyik və ondan sonraki etap daha çətin olacaq əlbəttə ki, amma ki, ən azından bu ingiliscə bir söz var, train olacaq, yəni məşq eləmiş olacaq və növbəti etaplara hazırlıqlı olacaq. Mövzumu adını limitlərin rəqsi seçmişdim və indi onu izah eləmək istəyirəm, limitlərin rəqsi. Bir dostum var, yəni adam
özü təklikdə bir reklam agentliyinə bərabər bir adamdır. O mənə zəng eləyib dedi ki, adı elə seçmişsən ki, adama elə gəlir ki, yəni ora dartmamış gəlsən, başa düşməyəcəksən mövzunu. Dedim, yox, narahat olma. Yəni mən şair adamam da, yəni yazı qabiliyyəti olan adamlar ekstraordinar adlar seçməyə başlayırlar. Və posterin hazırlanması zamanı mənim menecerlərimdən biri olan Elnurla söhbət əsnasında Elnur posterin ilk versiyasını hazırlayıb mənə yollamışdı. Orada yazmışdı limitlərin rəqs. Böyük təkidlə dedim ki, limitlərin rəqs yox, limitlərlə rəqs yazmaq lazımdır. Səbəb isə odur ki, limitlərin rəqsi onsuz da bizim həyatımız limitlərin rəqsidir. Amma bizim limitlərlə rəqsimiz əsasında hər dəfə subyektiv formalar həyata çıxır. Yəni, bizim həyat yolumuz ortaya çıxır. Ona görə limitlərlə rəqs. Yəni, siz də həyatınızda olan yəni, ən çətin, ən keçilməz, ən mümkünsüz məqamları həmişə o döyüşkənliklə yox, məhz ustalıqla aşmağa çalışın, yəni rəqs eləməyə çalışın o limitlərlə, onda görəcəksiniz ki, nəticə necə də rahat olur. Çünki əgər siz döyüşkənsizsə, qabaqdakı adam da, qabaqdakı etap da sizə daha döyüşkən gələcək. Amma siz biraz daha, necə deyərlər, bu sivrisizsə, sevişib keçə bilirsizsə, həm də sevişib keçə bilirsizsə, nə gözəl, bu siz üçün çox gözəldir və həmişə çalışın, tonusda qalın və limitlərlə rəqs eləməyi bacarın. Sağ olun, təşəkkür edirəm.